Ağstafada 2025-ci ilin sosial-iqtisadi inkişafının yekunlarına və 2026-cı ildə qarşıda duran vəzifələrə dair hesabat yığıncağı keçirilib. Heydər Əliyev mərkəzində keçirilən tədbirdə Ağstafa rayon icra hakimiyyətinin başçısı Seymur Orucov, Azərbaycan Respublikasının prezidentinin administrasiyasının ərazi təşkilat məsələləri şöbəsinin 11-ci ərazi sektorunun müdiri Elvin Azadəliyev, Azərbaycan Respublikası Milli Məclisinin millət vəkili Azər Əmraslanov, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, məsul şəxslər, şəhid ailələrinin üzvləri, müharibə iştirakçıları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Əvvəlcə ümummilli liderimizin adını daşıyan mərkəzin önündə Ulu Öndər Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzülüb, dahi rəhbərin əziz xatirəsi böyük ehtiramla yad edilib. Hesabat yığıncağı mərkəzin geniş salonda Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi, ümummilli lider Heydər Əliyevin və vətən uğrunda canlarını fəda edən şəhidlərimizin xatirələrinin bir dəqiqəlik sükutla yad edilməsi davam edib. Tədbiri giriş nitqi ilə açan rayon icra hakimiyyətinin başçısı qeyd edib ki, ötən 2025-ci il ölkəmizin müasir tarixində dövlət suverenliyinin möhkəmləndirilməsi, hüquqi dövlət quruculuğunun dərinləşdirilməsi və ölkəmizin beynəlxalq nüfuzunun daha da artırılması baxımından xüsusi əhəmiyyət kəsb edən bir il kimi yadda qalmışdı. Respublikamızın sosial-iqtisadi inkişafında əldə olunan nailiyyətlər, regionların tarazlı inkişafı, azad edilmiş ərazilərdə həyatın bərpası və mühüm beynəlxalq tədbirlərə ev sahibliyi etməsi möhtərəm prezidentimiz cənab İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən ardıcıl və məqsədyönlü dövlət siyasətinin məntiqi nəticəsidir. Respublikamızın sosial-iqtisadi inkişafında əldə olunan nailiyyətlər, regionların tarazlı inkişafı, azad edilmiş ərazilərdə həyatın bərpası və mühüm beynəlxalq tədbirlərin ev sahibliyi etməsi möhtərəm cənab prezidentimizin rəhbəri altında həyata keçirir. Prezident administrasiyasının məsul əməkdaşı Elvin Azadəliyev, Milli Məclisin deputatı Azər Əmraslanov çıxışlarında Azərbaycanın bu inkişaf yolunun təməlində Ulu Öndər Heydər Əliyevin müəyyənləşdirdiyi müstəqil dövlətçilik konsepsiyası və güclü hüquqi dövlət ideyası dayanır. Bu strateji xətti müasir dövrün çağırışlarına uyğun şəkildə davam etdirən Prezident cənab İlham Əliyev Azərbaycanın suverenliyini, milli maraqlarını və beynəlxalq mövqelərini qətiyyətlə qoruyaraq ölkəmizi regionun lider dövlətinə və dünyanın nüfuzlu seçilən dövlətinə çevirdiyini diqqətə çatdırıblar. Sonda bir qrup şəxs Ağstafa rayonunun ictimai-siyasi həyatında fərqləndiklərinə görə Ağstafa rayon icra hakimiyyətinin müvafiq fəxri fərmanları ilə təltif olunublar. Günay Hüseynova, Kamran Əskiparalı, Sənan İsmailov, Həcər Həsənova bugün informasiya proqramı üçün.